Belə, Dilarə xanım, xoş gördük. Necəsiz? Yaxşı, çox sağ olun. Dilarə xanım, elə gəlin birinci başda aktrisalardan. Bir aktrisanın peşəkar olması üçün əsas şərt nədir? İstedadmı, yoxsa çəkdiyi əziyyətlər? İstedad yoxdursa, çəkdiyin əziyyətin də heç bir xeyri yoxdur. Biraz istedad çox vacibdir. Təbii ki, heç vaxtı istedada güvənib uzun yola çıxmaq da olmaz. İstedadı yalnız və yalnız əziyyətlə, zəhmətlə inkişaf etdirmək lazımdır. Bizim həyatımızda bir çox tanıdığımız istedadlı aktyorlar, aktrisalar olub. Zamanında, dövründə belə bir hallar olubdur ümumiyyətlə ki, onlar istedadlı bir aktyor, aktrisa kimi seviliblər. Amma sonra zaman keçdikcə hiss eləyirsiniz ki, onlar adiləşirlər, inkişaf etmirlər. Artıq bir zamanı adlayandan sonra tarixə çevirirlər. Bugün var, amma tarixdə yaşır ki, o vaxtları o nəsə belə bir şey edirdi. Bundan xəbər verir ki, adam üzərində işləməyib, özünü inkişaf etdirməyib, amma istedadına arxayın olub, mən bunu bacararam demək olmaz. Hər zaman fərq etməz, aktyordur, modelyerdir, həkimdir, vəkildir, hakimdir, hamı öz üzərində işləməlidir. Müasir zamanla əyləşməyi bacarmalıdır. Son tendensiyalardan xəbərdar olmalıdır. Bunlar olmasa, sənin istedadının dəyəri, qiyməti yoxdur. Dilarə xanım, bir dəfə müsahibənizdə demişsiniz ki, gözdən düşməkdən qorxuram. Bu nədən yaranır belə? Niyə qorxursunuz belə? Çünki o dediyim amillər ki var, biz artıq bunu bilirik. Bu nə eləyəcəyini artıq bilirik. Və sən gözlənilməzliyinlə heç kimi təəccübləndirmirsənsə, bu artıq gözdən düşmək deməkdir. Artıq arzu olunmamaq deməkdir, dəyərini itirmək deməkdir. Bu baxımdan özün də, sözün də düz olmalıdır. İşini sevməlisən. Hər hərəkətinə, hər addımına, səhnəyə çıxdığın hər anına diqqət yetirməyə bacarmalısan. Əks halda gözdən düşəcəksən. Bu hər hansı bir hərəkətlə də ola bilər, sözlə də ola bilər. Amma ən vacibi odur ki, bir çox düzgün olmayan məqamlar, hərəkətlər belə sənət onları önə çıxarmağı bacara bilir və xoşa gəlməz məqamları isə kölgədə qoymağı bacarır. Bu deməkdir ki, daha çox sənətlə təəccübləndirməyi bacarmaq lazımdır. Mənim üçün hər efir, hər çıxış, hər görüntü, hər ictimaiyyət qarşısına çıxma çox böyük məsuliyyətdir. Orada maraqlandırmaq lazımdır. Səhnəyə çıxırsansa, tamaşa oynayırsansa, yeni bir rolun varsa, əgər bu rolla sən yaradıcılığında yeni bir səhifə açmayacaqsansa, olanı davam etdirirsənsə sadəcə, bu artıq maraqsızdır və sən yerində sayırsan deməkdir. Bu zamanı boşa xərcləmək deməkdir. Deyirsiniz ki, sənəti ilə insan təəccübləndirməlidir. Baxın, son illərdən gedək də, bir 5 il, 10 il. Ümumiyyətlə, düşünürsünüz, sənətçilərimiz izləyiciləri sənətləri ilə təəccübləndirə bilir? Bilənlər də var, bilməyənlər də var. Bilənlər öndədirlər. Amma bu sənət təəccübündən söhbət gedir. Başqa təəccüblərdən söhbət getmir. Başqa artıq biz hər şeyi o qədər görmüşük ki, bizi təəccübləndirmək çox çətindir artıq. Sizi nə təəccübləndirər ümumiyyətlə? Sənətçiləri nə görsə təəccüblənərsiniz? Məni yaxşı işlər təəccübləndirir. Kalitəli işlər təəccübləndirir. Bir ifaçı, aktyor olsun, müğənni olsun, rəssam olsun, kim olur olsun, mütləq şəkildə əgər bir layihə təqdim eləyirsə, onun yaxşı mənada təqdim etməsinə qədər dramaturgiyasını düşünübsə, bu bir ekran əsəridirsə, səhnə həlli olan bir tamaşadırsa, bu mənada yaxşı bir iş məni təəccübləndirir və mən bundan fəxr edirəm, qürur duyuram. Bir vətəndaş olaraq, bir Azərbaycan tamaşaçısı olaraq tez istəyirəm qaçım, onu öpüm, bağrıma basım,
təşəkkür eləyim, ona motivasiya verim ki, valla biz tamaşaçı olaraq belə işlərin qədrini bilirik. Əgər bir əsər ki bizi duyğulandırır, bizi bizdən alır, ora gələn gənclər, onunla işləyən müğənnilər, bu onların artıq sənət zövqündən xəbər verir. O işlər məni bax təəccübləndirir. Dilarə xanım, deyirsiniz duyğulandırır, amma tamaşaçı gəlin açıq deyək ki, sizə həmişə pozitiv, şən, bir duyğulu anlarınızı görməyib. Bunu özünüz istəmirsiniz ki, tamaşaçıya bu hissləri göstərməyəsiniz, bu anlarınızı göstərməyəsiniz. Çox zaman gülüş, xoşbəxtlik olmur. Bəzən kədərini gizlətmək üçündür. İnsanlar olur ki, hər gördüyü şeyi gördüyü kimi də algılayır. Mən çox həssas insanam, emosional bir insanam, amma həyatımda gözəlliklərə yol açmağa qərar vermişəm ki, mən olduğum yerdə mən və ətrafım yalnız gözəllik və sevgi görməlidir. Mən onlara bunu ötürüb, bunu da onlardan almaq istəyirəm. Nəyi ötürürsənsə onu da alırsan. Çox zaman ötürürsən, amma bir də görsən də alışda problem olur. Olur. Ona görə də mən düşünürəm ki, pozitiv düşünmək lazımdır, həyatı sevmək lazımdır. Ümumiyyətlə bütöv bir insan ömrünü 3 sözlə bütünlüklə izah edə bilirsən. O da belədir. Doğuldum, sevdim, öldüm. Bütöv bir insan həyatının 3 baş hadisəsi var. Geri qalan hamısı təfərrüatdır. Və 2 önəmli gün var. Biri bu dünyaya gəldiyin gündür, bir də niyə gəldiyini bildiyin gündür. Və o insanlar bu həyatda ayaq üstə durmağı bacarırlar ki, onlar missiyalarını dəqiq bilirlər. Niyə gəldiklərini bilirlər və o mövqedə də yürüyürlər, orada da uğurlu ola bilirlər. Özünü tapmayan insanlar bəzən bizim üçün təhlükə yaradırlar. Yolumuza çıxırlar, maneələr qoyurlar. Bu kimi hallar baş verir. Hər kəs öz yerində olanda çox gözəl olur. Təbii ki. Heç olurmu ki, kədərinizi gülüşlə örtüb bastırırsınız? Bəzən yox, çox zaman bu belədir. Çox zaman belədir. Və düşünürəm ki, həyat foto kimidir. Gülümsəyəndə yaxşı düşürsən. Həmişə güləsiz Dilarə xanım. Çox sağ ol. Dilarə xanım, aktrisa olaraq sizcə kino ilə teatr arasında hansı fərq var? Teatr canlı sənətdir. Ən böyük fərq də burdadır. Və o canlı sənətdə aktyor, aktrisa yoğrulur, axtarır, tapır, bir yerə varır. Kino isə bütün yaşanmışlığın, bütün olanların məcmusudur, tablosudur. Orada tapmasan, burada gətirib təhvil verə bilməzsən. Bəli. O baxımdan kinoda sənin tapıntılara, axtarışlara olmadığın vaxtın teatrda var. Aylar çəkən məşqlər, həftələr, günlər, oradakı dolub boşalmalar, özünə tapınmalar, bütün bunlar hamısı teatrda var və o aktyoru doldurur, dolğunlaşdırır, üzvüləşdirir, bədənin, beynin, emosiyanın, plastikanın oturuşmuş bir halı ovqatı olur. Orada yığdıqlarından gətirirsən ekran qarşısına, yavaş-yavaş bala-bala yerində artıq xərcləyirsən. Teatr təcrübəsi olan aktyorlar daha dərin qatlara enməyi bacarırlar. Bəli. Və dilimizdə belə bir söz var. Filankəs kino aktyorudur. Və o kino aktyoru dediyimiz insan da mütləq şəkildə havadan, sudan kino aktyoru olmur. Bütün o sizə dediyim prosesdən keçir, gəlir və onu ekrana daşımağı bacarır. Hə, belə bir sual da var. Hər teatrda yetişən, böyüyən aktyor kino aktyoru ola bilirmi, çevrilə bilirmi? Bu da bir istedaddır, bu da bir bacarıqdır. Təbii ki, hər kəsdən teatr aktyoru alınmadığı kimi, olmadığı kimi kino aktyoru da alına bilmir, olmaya bilir. Gənc aktyorlar, aktrisaları görürsünüz də, bəzən filmlərinizdə, proyektlərinizdə yer alırlar. Onlarda hansı səhvləri, hansı qüsurları görürsünüz gənclərdə? Gənclik
elə səhvləri etmək üçündür. Səhvləri etməsən, düzləri tapa bilməzsən. Bütün olunan səhvlər hamısı qəbul olunandır. Biz həyat kimidir bütün bu necə deyim, bu ekran, teatr, sənət. Biz həyatımızda bir səhvlər eləyirik, sonra doğruları tapana qədər. Sadəcə olaraq o səhvləri eləməkdən, doğruya çıxmaqdan çəkinməməlidirlər. Biz də o qədər səhvlərimiz var. Bu günə qədər də səhvlər eləyə bilirik. Amma hər yaşında bunun gəncliyə, yaşlılığa da dəxli yoxdur. Sadəcə olaraq az və çox söhbəti var. Mən hesab edirəm ki, gənclərdə görmək istədiyim xüsusiyyətlər də var. Amma olması gərəkən xüsusiyyətlər də budur ki, biraz tez uğura çatmaq üçün çalışırlar. Biraz tez şan şöhrəti əldə etməyə çalışırlar. Məsələn, 1 rol, 2 rol, 3 rol və yaxud da sosial şəbəkələrdə viral olmaqla şöhrətə çatdığı an artıq hər şeyin artıq onun əlində olduğu və artıq hər şeyi bildiyi kimi qələmə alınması da düzgün deyil. Bu sənətin durduğu bir yer yoxdur, nöqtə yoxdur, belə bir ox yoxdur. Bu sənət su kimi axır. Heç vaxt heç kimsə deyə bilməz ki, mən burada oynadığım rolun əvəzi yoxdur. Bu artıq tavanıdır, nə bilim zirvəsidir, bu şah əsərdir. Aktyor elə oynamalıdır. Kamera qarşısında, səhnədə elə var olmalıdır ki, sən deməlisən ki, bunun hələ deməyə bizə çox sözü var. Səhnə. Dilara xanım, səhnə sizin üçün peşədir, yoxsa taleyinizdir? Mən bu sənəti sevirəm. Özümü səhnədən, sənətdən kənarda heç bir şeydə təsəvvür etmirəm. Bütün enerjim, bütün emosiyalarım hamısı səhnəyə hesablanıb. Hərdən özümə belə sual verirəm ki, mən hansı işi pul almadan görə bilərəm? Verdiyim cavab demək seçdiyim sənətə bağlıdır. Yeganə bu sənətdir ki, mən onu pul almadan da məşğul ola bilirəm və bilərəm. Sadəcə olaraq əgər mən öz işimi, sənətimin həm də biznes tərəfini qurmuşamsa, demək bura qədər gəldiyim bir yol var, durduğum bir nöqtə var. Sevdiyim işlə məşğul olduğum üçün mən özümü çox şanslı və xoşbəxt hiss edirəm. Özümə yeni imkanlar açıram və yadınızda saxlayın ki, indi mən gəncsizdə güclü insanlar oturub fürsətlər gözləmirlər. Güclü insanlar özləri imkanlar yaradırlar. Və mən bugün oynamaq istədiyim hər hansı bir xarakter olsun, görmək istədiyim hər hansı bir iş olsun, bütün bunların hamısını özüm üçün eləyə bilirəm. Mən heç oturub gözləmirəm ki, Nazim gələcək, məndən filan rolu təklif eləsinlər. Mən gedim o rolu oynayım. Əgər mənim üçün də belə bir istək varsa, mən o istəyimi həyata keçirdirəm. Ki, mən bu ömrümdə istədiyim, sevdiyim sənətlə doya-doya məşğul ola bilim. Gücüm çatır, eləyə bilirəm. Yox, hələ ki gücüm çatmır, gücüm çatana qədər işləyirəm ki, o gücüm çatanda onu eləyə bilim. Dilara xanım, bəzən deyirlər ki, kamera önündə mən rahat oluram. Biri deyir, kamera önündə mən özümə məhdudiyyətlər qoymuşam. Sizdə necədir? Məhdudiyyətləriniz var kamera önündə? Hə, gözəl sualdır. Deyir, azadlıq sərhəddini bildiyin yerdən başlayır. O məhrumiyyətlər deyirsiniz, mən onun adını qoyuram mədəniyyət. Və hər kəs kamera ilə qalanda, kameraya öyrəşəndə, biraz sonra sən hansı mədəniyyətdə, hansı daxildəsənsə, onunla da baş-başa qalıb öz mədəniyyətini sərgiləyirsən. Bu bir ağır cavab oldu ya. Bəli. Bir insan
hara qədərdirsə, kamera qarşısında da ora qədərdir. Mən özümə heç vaxt icazə vermədiyim şeyi kamera qarşısında da heç vaxt icazə vermərəm. Bu məhrumiyyət deyil ki, mən özümü bundan məhrum edirəm. Sadəcə olaraq məndə bura qədərdir. Bu məndə belədir. Çərçivələriniz var mı? Təbii ki, çərçivələr var. Adını çərçivəmi qoyaq, mənim baxış açımı qoyaq, adını necə istəyirsiniz qoyun. Bu mənim və mənim həqiqətlərimdir. Aktyor tamaşaçını güldürmək üçün ağıllı olmalıdır, yoxsa hazır cavab olmalıdır? Biraz da sualı sərtləşdirsək deyək ki, arsız olmalıdır. Yox, mən belə bir söz deyim. Ağıllı insan mütləq şəkildə ki, hazır cavabda olur və tamaşaçını güldürmək üçün səhnəyə çıxmaq düzgün tapşırıq deyil. Sən öz işini görməlisən, sən öz işini ağılla görməlisən və ağılla düzgün gördüyün iş, düzgün hesab apardığın hesablama tamaşaçını mütləq şəkildə sənin düşündüyün vəziyyətə salacaq. Əgər bu düzgün hesablanıbsa, tamaşaçı mütləq şəkildə bura əgər reaksiya gəlməlisə, o reaksiya gələcək. Və bilirsiniz, qarşına məqsəd qoyub ki, mən çıxıram tamaşaçını mütləq güldürməliyəm, mütləq güldürməliyəm. Bu düzgün tapşırıq deyil. Bu belə olmalı deyil. Situasiya olmalıdır. Ora gələn bir yol var. Sən yüz ölçüb bir biçməlisən və əslində harada aparsan, aktyor sənəti, oynadığın xarakter, rol, bu hamısı riyaziyyatdır. Əgər sən hesablamanı düzgün aparmasan, cavabı düzgün almayacaqsan. Ümumiyyətlə, indiki zarafatlar sizi qane edir? Qane edən də var. Bəs etməyənlər Çox gözəl, ağıllı zarafatlar da var. Təbii ki, qane etməyən zarafatlar da var ki, o zarafatların əslində yeri yoxdur. Amma bu bir zövq məsələsidir. Ən çətin iş zarafatdır, ən çətini də komediyadır. Hamı hər şeyi ağlaya bilər, bir məsələyə, bütün dünya ağlaya bilər, amma bütün dünya bir məsələyə gülə bilməz. Bu bir zövqdür. Güldürmək çətindir. Bəli. Sizin güldürən bir hər hansı bir... Mən hətta sizə bir söz deyim, sözümü yarımçıq kəsdim. Buyurun. Bəzən insanların zövqünü güldükləri məsələyə görə təyin etmək olar ki, o hansı zövqdədir. Bəs sosial şəbəkəni necə? İnsanın zövqünü müəyyən etmək olur ki, bu sosial medianın gözəl işlədirsə, nə paylaşırsa, onun zövqüdür. Təbii ki. Məsələn, bu bilirsiniz necədir? Belə bir söz deyim sizə. Sosial şəbəkə, sizin səhifəniz, mənim səhifəm bizim özümüzü izhar etdiyimiz yerdir. Özümüzü göstərə bildiyimiz yerdir. Orada bizim iradəmizin əleyhinə heç bir şey paylaşıla bilməz. Biz onu təsdiqlədiyimiz an materialı, biz orada onu rahat paylaşa bilirik. Süzgəcimizdən keçir. Bunu niyə paylaşırıq? Bu bizə nə verəcək? Bunun geri dönüşü nə olacaq? Bu insanları necə təsir edəcək insanlara? Bütün bu sualların cavabını tapırıq, onu yayımlayırıq. Və mən birdən tutaq ki, girirəm sizin səhifənizə, orada bayağı müğənni görürəmsə, bayağı yumor görürəmsə, bayağı paylaşımlar görürəmsə ki, bu sizi ifadə edir. Mən sizin haqqınızda necə normal düşünə bilərəm? Təbii ki, sosial şəbəkələr insanı ifadə edir. Biraz geyim mövzusuna tartışılır. Bəzən geyim mövzusunda deyir ki, geyim insanın xarakterini ifadə etmir. Geyimə görə insanın xarakterini müəyyən etmək olmaz. Bu həqiqətən tez-tez deyilən. Tez-tez deyilən və tez-tez mübahisəyə çevrilən bir mövzudur. Belə bir söz deyim. Götürək mənim özümü. Mən əgər tamaşaçının məni heç vaxt görmədiyi, tutaq ki, qısa geyimdə görsə, yəni ki, heç vaxt məni elə görməyib,
görsə bu tamaşaçını təəccübləndirəcək. Təəccübləndirəcək. Düzdür? Mütləq. Ki, Dilarə bu biraz tutaq ki, cəsarətli olub hansısa bir aksesuardan istifadə edirsə, nəcəb Dilarə bunu elədi, heç vaxt eləmirdi. Mən bunu bir tutaq ki, aksesuardan istifadə edirəm ki, tutaq ki falan. Bu bir səhnə insanıdır, sənət adamıdır. Hərdən mənə xoş gələ bilər. Mən bunu istifadə edə bilirəm. Amma açıq-saçıq geyinən, çox açıq-saçıq geyinən, çox abartı şəkildə rənglərdən uyumsuz, bir-birlərinə aidiyyatı olmayan rənglər qalereyası düzəldən, geyimin heç bir dramaturgiyası olmayan, bayağı bir geyimi daşıyan bir adam və o necə bizə ədəbiyyatdan, sənətdən, nə bilim, hər hansı bir gözəl informasiyadan, heç bir şeydən xəbəri olmayan, bizə heç bir məlumat və informasiya ötürməyən, yalnız bədənini, əzalarını ötürən bir insan, onu bizə göstərən insan haqqında necə deyək ki, heç bir dəxli yoxdur. Geyim ölçü vahidi deyil. Bunu necə deyə bilərik? Mən düşünürəm ki, geyim insanın xarakterindən xəbər verən ölçü vahididir. Olurmu ki, baxın, illərdir veriliş aparırsınız da Dilarə xanım. Sənəti ilə geyim üst-üstə düşməsin. Olur. Belə bir an olur, belə bir məqam olur ki, sənəti Tanrı ona verib, gözəl istedadı var, bacarığı var. O tərəfi geyimlə bağlı işləmir, o tərəfin üzərinə düşməyib, onu inkişaf etdirməyib, komanda ilə çalışmır. Bu baxımdan gerilir. Belə hallar, məqamlar olur. Amma sənət yenə mükəmməldirsə üstələyə bilir. Deməzdim. Olur. Nə qədər olsa bir yerdə də baxmayın. Bir yerdə axsıyır. Məsələn, bax gəlin sizə belə bir söz deyim ki, bizim çox sevdiyimiz, hər zaman səsinə sevə-sevə qulaq asdığımız sənətkarlarımız olub həyatımızda. Heç onların nə geyindiyi bizim umurumuzda belə olmayıb ki, o nə geyinib. Biz onun səsinə qulaq asmışıq, səsini sevmişik. Dilarə xanım, bəzən valideynlər bu sənətdə olanda özlərinin bu sənətin nə qədər əziyyətli, çətin yollar olduğunu bilir. Övladlarının bu sənətlə, bu işlə məşğul olmasına deyərdim ki, qadağan edirlər. Siz uzun illərdir bu sənətdəsiniz də, bütün çətinlikləri, bütün enişini, yoxunuşunu gözəl bilirsiniz. Övladlarınızın bu sənətdə olmasını istəyərdiniz? Nəinki istəyərdim, hətta istəyirəm. Hətta kiçik qızım Banu Azərbaycan Dövlət Mədəniyyət İncəsənət Universitetində 2-ci kurs dram kino aktyorluğunda təhsil alır və mən bundan fəxr eləyirəm. Mən öz sənətimlə də fəxr edirəm. Bu sənət üçün nə lazımdırsa hər şey etməyə də hazıram. Qızıma da dəstəyəm. Mən bu yerə bu sənətlə gəlib çıxmışam. Axı çətinliklər var axı. Sevinmişəm. Hansı sən işi ciddiyə almasan, iş səni heç vaxt ciddiyə almaz. Heç kimin sənəti asan deyil. Operator sənəti mi asandır? Rejissor sənəti mi asandır? O modelyer sənəti mi asandır? Həkim mi asandır? Vəkil mi asandır? Hansı sənətlər asandır? Adi bizə burada dəstək olan, kömək olan xadimi olsun, onu mu sənəti belə götürəndə asandır? İşi ciddiyə alanda iş səni ciddiyə alır. Hansı işlə ciddi yanaşsan çətindir. Yola versən, baxmasan, sıradan olsan, ciddiyə almasan, heç kim səni öz işində ciddiyə almayacaq. Yox, sən öz adından ciddi şəkildə bəhs elətdirib, ciddi işlə məşğul olmaq istəyirsənsə, təbii ki, onda çətindir. Məsələn, hətta belə bir söz vardı, hamı belə, çox da dərslərini oxumur, niyə deyir, aktyor olacaq da, onsuz ona çox da lazımdır. Mən sizə belə bir söz deyim. Bəlkə də riyaziyyatçıya, bəlkə də həkimə, görün nə deyirəm sizə, bəlkə geoloqa, bioloqa, kim olur olsun, bəlkə o dərəcədə də sənət, bilik, savad lazım deyil ki, nə qədər, o qədər ki, aktyora lazımdır. Aktyor səhnədə, sənətdə olan bir insandır. Demək ki, müğənni, demək ki,
ona toplum baxır, onun bir fanat ordusu yaranır və Onu o idarə eləməlidir. böyük bir kütləni idarə etməlidir. Çıxışı ilə, nitqi ilə, savadı ilə, intellekti ilə, oxuduğu kitabları ilə, mütaliəsi ilə. Nurəddin Mehdixanlı verişimdə qonaq gəlmişdi. Elə bir tarixi bilikləri ortaya qoydu. Elə bir tarixi araşdırmaları söylədi ki, sanki tarixşünas gəlmişdi verilişə qonaq. Və mən fəxr eləyirəm və mən onu misal çəkirəm gənc aktyorlara. Yəni bizim işimiz həm də səhnədə olmaqdır, amma eyni zamanda biliklərə sahib olmaqdır, mütaliəli olmaqdır, insan psixologiyasına hakim olmaqdır ki, sən tamaşaçını inandıra biləsən. Hamı bilir ki, burada şərtidir. Bir şərti çərçivədə siz bu rolu çatdırırsınız, oynayırsınız. Əgər şərtiliyin içində şərti olaraq hər şeyi yola verəcəksə, biz necə tamaşaçını etkiləyə bilərik? Dilarə xanım, nitqiniz, çıxışınız çox vaxtı aparıcılara örnək çəkilir. Ümumiyyətlə, aparıcıların efirdə danışıqlarına baxsaq, sizi qane edirmi? Qane edənlər də var və onların da sayı az deyil. Çox gözəl nitq qabiliyyəti olan bizim aparıcılarımız var. Salih Bağırov, Leyla Quliyeva, Azər Süleymanov, Abbas Ağa var, Aynur var, Aytən Səfərova var və mən onlarla fəxr edirəm və yaxşıların da adını demək lazımdır ki, lap yaxşı olsun. Yaxşıları bil, bəs pisləri nələr var pislər, misal üçün? Təbii ki, nitqdə qırıqlıq olmamalıdır. Bitkin bir fikir söylənilməlidir. Heç bir çıxışın mənasız olmamalıdır. Yəni ki, sözün varsa deməyə, sən o sözü deməlisən və efirə hazırlaşıb gəlmək lazımdır. Üstünü başını çırpıb, saçını darıb efirə çıxmaq olmaz. Mən hər efirimə bu günə qədər də ssenarisiz gəlmirəm. O başqa şey ki, yerində doğanlar, yerində olanlar, onların üzərindən danışdıqlarım var. Amma mütləq şəkildə bir ssenari olmalıdır. Dilarə xanım, müşkünaz əhvalatlar real həyatdanmı götürülüb, dostdan, tanışın, ətrafda gördüklərinizdirmi, yoxsa ki, bir mesaj ötürmək istəyirsiniz rolundan? Cavid Ömrü filmində mən Hüseyn Cavidin həyat yoldaşı Müşkünaz xanımın roluna hazırlanarkən çox böyük bir əziyyətlər keçdim. Nə baxımdan? Emosional olaraq. Və hazırlıqlarım oldu. Çoxlu ədəbiyyatlar oxudum. Cavidi oxudum. Əsərlərini oxudum. Müşkünaz xanımın Cavid haqqındakı xatirələrini oxudum. Cavid və Müşkünaz haqqında yazılan yazıları oxudum. Onlara olan münasibəti bütünlükdə hüceyrələrimə qədər onlarla doldum. Və o ailənin, Hüseyn Cavidin qurduğu o ailə sanki bir göyərçin yuvasını xatırladırdı. O qədər sevgi dolu bir ailə idi. Və Müşkünaz xanım o qədər fərqində idi ki, Hüseyn Cavid boyda bir duha ilə yaşadığını, onun yazdığı əsərlərinin ilk oxucusu, onun üstündə əsən, bir-birlərinə inanılmaz dərəcədə böyük dəyər verən bir həyat yoldaşı olub. Cavid də, elə Müşkünaz xanım da. Amma Müşkünaz xanım da çox həyatsevər bir qadın olub. Sevdiyi lətifələr olub. Onun yazdığı kitabın sonunda onun sevdiyi bir lətifələr vardı və onlardan biri həm belə qəribə niskil var orada, həm də doğrudan da bir acı gülüş var. Onlardan biri belə idi. Deyir ki, bir gün bir kişi gedir başqa bir diyara, bir qəribliyə düşür. Orada gedir qəbirstanlığa, görür qəbir daşlarının üstündə yazılıb 3 gün, 5 gün, 2 gün, 10 gün. Görür bir kişi oturub, deyir ki, siz tərəfdə insanlar niyə belə az yaşayırlar? Deyir ki, yox,
bizdə qəbir daşlarına bu həyatda keçirdikləri xoş günlərin sayını yazırlar. Deyir qardaş, işte şayət də onda mən burada ölsəm, qəbir daşımın üstünə yazarsınız ki, biri var idi, gəldi, getdi. Yəni gün görmədim. Hə. Həm acı gülüşdür, həm də ki, doğrudan bir qəribə bir miskil var burada. Müşkinaz xanımın həyatını oxuyarkən mənim ondan öyrəndiklərim çox şeydir. Çox şey oldu. Müşkinaz xanım bütün çətinliklərə rəğmən həyatda dik duruşunu qoruyub saxlamağı bacaran, düşmənə əyilməyən, öz çatışmazlıqlarını kimsəyə bildirməyən, bütün çətinliklərin öhdəsindən gəlməyi bacaran bu qədər güclü obrazdır. Və Müşkinaz xanım heç bir zaman da bu çətin dövrdə uşaqların yanında bir damla göz yaşı belə tökməyən bir qadındır. Çox çətin ailə hekayələri olub. Sadəcə olaraq ötürmək istədiyimiz mesaj da onların yaşantıları və çətinliklərə rəğmən bu onun taleyi, taley yolu. Amma Müşkinaz xanım bu həyata bir tək Hüseyn Cavidin belə bir dühanın yanında olmağı ilə, onun həyat yoldaşı olmağı ilə fəxr edirdi və buna görə həyata gəldiyinə görə elə bəli, dua edirdi. Bu sual biraz səmimi sualdır, həssas sualdır da. Amma verəcəm sualı, nə yalan deyim. Dilarə xanım, siz həmişə Allah rəhmət eləsin, Oqtay müəllimlə danışanda fəxrlə, qürurla danışırdınız. Ona baxan həmişə bir fəxrlə, qürurla danışırdınız. Onun yoxluğu. Təbii ki, onun yoxluğunda artıq mən düşünmüşəm ki, və bu sualın cavabını da vermişəm. Bu bəzilərini təəccübləndirir də. Amma qoy təəccübləndirsin. Oqtay məni dəyərləndirmə səbəbi mənim pozitiv olmağa, mənim deyib gülən olmağa. Oqtay həyat eşqli insanları çox sevirdi. Baxmayaraq ki, onun özünü bəzən insanlar belə qaşqabaqlı görürdülər. Amma əksinə Oqtay çox həyatsevər, çox həm də pozitiv insanları, kişi olsun, qadın olsun, desin, gülsün. Məsələn, yığıncaq olurdu, musiqi səsləndirir, dur oyna. Deyirəm, indi gəlişəndə biraz deyilsə belə, yox, sən dur oyna ki, onlar da durub oynayacaqlar. Oqtay mənim deməyimi sevirdi, gülməyimi sevirdi, zarafatlarımı, əhvalımı, geyinməyimi, bəzənməyimi. Birinci doğrudan da insan bunu anlayana qədər, dərk eləyənə qədər bir vaxt, bir sürəc alır. Amma o məqamdan ki, artıq mən o qərarı verdim ki, mən bundan sonra artıq başqa bir şey əlimdən gəlməz. Amma mən Oqtayın hər zaman görmək istədiyi Dilarə olacağam və necə tanıyır, elə də davam eləyəcəm. Və bununla mən Oqtayın ruhunu şad eləyəcəm. Və bu Oqtay bugünkü Dilarə ilə daha çox fəxr edərdi. Çünki mən bugün Oqtayın ruhunu şad edəcək daha çox işlər görürəm. Bir zamanlar ki, o zamanları Oqtayla bir yerdə keçirirdik. O zamanları Oqtaya ayırırdı, gedirdik, gəzdirdik, evdə otururduq. Amma bugün mən həmin zamanları yalnız işimə, sənətimə ayırıram və onun nəticəsini də alıram və bununla da xoşbəxt oluram ki, mən Oqtayın adını, Soy Production adını yaşadacaq, ucaldacaq çox yaxşı işlərə imza atıram. Elə söhbət işlərdən düşmüşkən, Dilarə xanım, biz sizi kənardan kübar, deyib, gülən, pozitiv bir insan kimi görürük və həyata da eləsiniz həqiqətən. İndi gəlin bir reallıq var da, Oqtay müəllimin qurduğu Soy Production-un işlərini yürütmək, ailənin işlərini yürütmək, bütün bu yüklər bu dəqiqə mən belə görürəm ki, sizin çiyinizdədir. Bu qədər kübar bir xanım, bu qədər ağır işlərin öhdəsində necə gəlir? Mənim bütün gözləntilərim özümdəndir. Bütün görəcəyim işlərdən sorumlu özüməm və bura qədər gəldiyim bəlli bir yol var. O yolla yürüyürəm, o yolla davam edirəm və bu belə də olacaq.
və bu həyatın rahat, asan və yaxud da ədalətli olduğunu da kimsə bizə deməyib. O ilahi ədaləti də heç vaxt heç yerdən gözləməməliyik. Eşidir Biz yalnız. gördüyümüz, bildiyimiz işlə məşğul olmalıyıq. Gün doğmadan nələr olar? Mən bu an ən bacardığım nədir? Mən onu edirəm. Kövrəldiniz Lələ xanım. Bəzən olur ki, biz bəzən kövrəlik, düşünürlər ki, özümüzə görədir. Amma məni daha çox kövrəldən hər zaman başqalarının çəkdiyi əziyyətlər, düşdüyü durumlar. Bir də ki, emosionallıq da biraz insanı duyğulandırır. Düşünməliyik ki, bu həyat belədir və bu həyatda ən böyük təsəlliniz həyat davam edir cümləsi olsun. Əgər sel gəlir, qarşısını bənd alırsa, o sel orada durmur, dura da bilməz. Başqa bir iz tapıb oradan axıb gedir və təbiət özünü necə aparırsa, insan da özünü o cür aparmalıdır. Aktrisa olmaq qadın taleyinə necə təsir edir? Çox gözəl. Aktrisa olmaq çox böyük şərəfdir, ucalıqdır. Mənə görə sənətlərin şahıdır. Bəli, mənim üçün aktrisalıq sənəti bu dünyada ən gözəl sənətdir. O qədər mənim üçün ali bir sənətdir. Sözün əsl mənasında böyük aktrisalar mənim kumirimdir, idealımdır. Kimlərdə kumiriniz Çox sevirəm bu sənəti və başda Şəfiqə Məmmədova olmaq şərti ilə bizim çox gözəl, mükəmməl aktrisalarımız var ki, mən onlarla fəxr edirəm. Onların səsi ilə, sənəti ilə, varlığı ilə. Mehriban Zəkini çox sevirəm, Şükufə Yusufovanı çox sevirəm, Səmvər İskəndərlini çox sevirəm, Ayan Mirqasımovanı çox sevirəm. Afaq Bəşir qızı. Afaq Bəşir qızı əfsanəmiz. Əfsanə. Mən komediyalar kraliçasına deyə gələcəkdim. Yəni bizim çox sevdiyimiz aktrisalar var. Dünyaca ünlü aktrisalarımız var. Meryl Streep'i çox sevirəm. Julia Roberts'ı çox sevirəm. Maşallah. Bəli, çox sevdiyim aktrisalarımız var. Adlarına da indi hələ ola bilər ki, getdəndən sonra deyəcəm, gərək onu da deyərdim. Yəni bizim özümüzün səhnəmizin kraliçaları var. Həqiqətən onlar aktyor sənətini, aktrisalıq sənətini o qədər haqqını veriblər, işlər görüblər. Amma onlar üçün hələ filmlər çəkilməlidir. Onlara hələ tamaşalar qoyulmalıdır. Onlar öz peşəkarlığından, sənətkarlığından hələ bizlərə pay verməlidir. İnşallah. Dilarə xanım, baxın işdə, məişətdə, ictimai yerlərdə hansı hadisələr sizi əsəbləşdirir, qıcıqlandırır? Təbii ki, ədəb-ərkan qaydaları olmalıdır. Xüsusi mədəniyyət tələb edən yanaşmalar, müraciətlər olmalıdır. Amma ki, hər kəs öz davranış mövqeyini, mahiyyətini ortaya qoyur. Mən durub kimisə indi buradan danlamaq da istəmirəm, məsləhət də vermək istəmirəm, tövsiyə də vermək istəyirəm. Sadəcə olaraq dünyada qəbul olunmuş davranış modelləri var və ən gözəli insanın bütün döyüşlərdən onu alın-açıq çıxardan, döyüşlərdən döyüşlərə aparan onun ədəbiyyatı, onun mütaliəsi, elmi zəkası. Elmli, zəkalı, bilikli, savadlı, ziyalı insandan kimə zərər deyə bilər ki? Mümkünsüz bir şeydir. Tamaşaçı bu gün nə maraqlıdır? Güldürmə yoxsa ağlamaq? Tamaşaçıya sənət maraqlıdır. Fərq etməz. O güləcəkmi, ağlayacaqmı? Sən işini gör, sənətini gözəl təqdim elə, mütləq ki, onun geri dönüşü olacaq. Necə ki olur. Xoşbəxtliklə bağlı bütün bir insan
bütöv bir ömründə xoşbəxtlik axtarışındadır. Bəzən biz xoşbəxtliyin ardınca o qədər sürətlə qaçırıq ki, onu geridə qoyduğumuzdan xəbərsiz oluruq. Nə gözəl sözdünüz Lara xanım. O bizi sağda gözləyir, biz sola dönürük. O bizi çağırır, biz onu eşitmirik. O bizlə danışmaq istəyir, biz ona vaxt ayırmırıq. Monoloq gedirəm. Bəli. Elə gəlin stand-updan danışaq. Azərbaycanın ilk xanım stand-upçısı. Stand-up sahəsi Azərbaycanda necədir? Stand-up demək olar ki, var olan janrlar içərisində ən çətini və ən mürəkkəbidir. Ən mürəkkəbi odur ki, sən saat yarım, 2 saat tamaşaçı ilə təkbətək, amma dialoq modunda qalmalısan. O sənə ötürməlidir, sən də ona bir şeylər ötürməlisən. Alış-veriş dəngəsi bozulmamalıdır. Və bunu öhdəsindən gəlmək üçün sənin bayağı bir hazırlığın olmalıdır. Çox hazır olmalısan situasiyalara, söhbətlərə, hekayələrə. Sənin deməyə sözün varsa, sən o səhnəyə çıxmalısan. Yox, sadəcə sıradan bir hazırlıqsızsansa mümkün deyil. Mən illərdir istəyirdim stand-up'a gəlib çıxmağı. Hamı deyir, necə oldu birdən oldu. Deyirəm, bu birdən-birə baş vermir. 27 ildir bu səhnədə varam. Keçən il mən bunu həyata keçirdə bildim. Yəni ki, o səndən bəlli bir zaman istəyir, hazırlıq istəyir, sözünə, söhbətinə o qədər hakim olmalısan, materiala o qədər arxayın olmalısan, bunun öhdəsindən gələcəyinə, tamaşaçıların sənin zarafatına, deyiminə, gülümünə ehtiyacı olduğunu o qədər əmin olmalısan ki, heç bir köməkçi vasitə olmadan nə işıq, nə geyim, nə musiqi tamaşaçı ilə təkbətək qalmağı bacarmalısan. Azdır, var. Azərbaycanda stand-up ilk olaraq Fərda Xudaverdiyevlə sevildi, sevilir. Fərda bunun öhdəsindən çox gözəl gəlir, çox gözəl yumor hissi var. Mən özüm də onun sevə-sevə stand-uplarına baxıram. Amma bir qadın olaraq böyük səhnədə təbii ki, bunu həyata keçirdim və bu davamlı şəkildə biz edirik. Hardasa 8 stand-up konserti oldu da ondan sonra İstanbulda da 2 dəfə oldu, bölgələrimizdə də oldu və yenə növbətiyə hazırlıq gedir. Hazır olduğu bandı günü təyin edəcəm. İnşallah. Bir də maraqlı tərəf bilirsiniz nədir? O uzun monoloqları. Bədahətən gəlir, yoxsa ki o bilirdi efirdə bu efir rejissorlar. Mən öz nitqim üzərində işləyirəm. Təbii ki, mən onu hazırlayıram, amma danışarkən məqamında, anında improvizələr də olur. İmprovizələr olur. Amma çox gözəl andır ha. Belə davam edin. Çox sağ olun Dilara xanım gəldiyinizə görə, minnətdaram. Sizə uğurlar. Ruh dünyamızda səyahət etdik. Belə söhbətlər elədik. Hansı ki, bu söhbətlərə çox böyük ehtiyac var. Bir sonda demək istəyirəm ki, əsəbilik də olur həyatımızda, dalba-dalaşlar da olur, küsürlük də olur. Bu bir insan ömrüdür. Sevdiyimiz insanlarla dalaşa bilirik, sonra danlaya bilirik, onlar bizim üstümüzə qışqıra bilirlər. Hər zaman can deyib can eşitməyə bilirik. Amma yadımızdan çıxartmayaq ki, hər şeyin fabulasında sevgi yatırsa, qalan şeylər hamısı həzm olunub gedəcək. Sevgi dolu olaq. Vəssalam. Çox sağ olun. Sağ olun. Gəlince minnətdaram, var olasınız.